Masallıda saxlanılan jurnalist Zahir Əmənov azadlığa buraxılıb. Bununla bağlı Masallı məhkəməsində keçirilən prosesdə qərar qəbul olunub. Onun barəsində polis nəzarətinə verilmə tədbiri seçilib. Qeydədəki aprelin 13-də Masallı rancısı Rəhimətinin Sığdaş kənd ərazisi üzrə nümayəndəsi İsrafiləliyev rayon polis şöbəsinə müraciət edərək bildirib ki, həmin gün cənub.az internet saytının rəhbəri Zahir Əmənov övladının səs yazısını sosial şəbəkələrdə yayacağı ilə hədələyərək ondan 1500 manat pul alıb. Zahir Əmənov polis tərəfindən saxlanılıb. Faqla bağlı cinayət işi başlanılıb.